ekran qarşısına. Bu dəfə yaşama gözəldir də qadın sağlamlığını müzakirə edəcəyik. Qonağımız cərrah-ginekoloq laparoskopist Vüsal Məmmədov olacaq. Mövcud laparoskopik əməliyyatlar barəsində olacaqdır. Eyni zamanda histeroskopik əməliyyatlar nə zaman aparılır, hansı üstünlükləri var və eyni zamanda açıq əməliyyatlardan nə kimi fərqləri var bu barədə ətraflı məlumat verəcəyik. Ginekoloji problemlərlə bağlı istənilən suala saat 2 tamamdan düz 4-ün yarısına qədər canlı yayında cavab tapacaqsınız.